Salam, hər hey vaxtınız xeyir olsun. Kanalımın dəyərli izleyiciləri, hörmətli müəllimlərim, xoş gördük hər birimiz. Ümid edirəm ki, hər birinizin əhval-ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Əmən keçən həftə mə va, bu gün sizlərə Təsn nazinin rəsmi sertifikasiya proqramı üzrə Azərbaycan dilində hazırlanmış modektiv testlərin izahını təqdim edəcəm. Qeyd edim ki, sizlər üçün hər gün kanalımda ödənsiz formada bu tip izahlar paylaşılır. Məs bu izahlardan xəbərdar olmaq üçün kanala abunə olmağınız kifayətdir. Aşağı hissədə güşən Həşməva, onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həmin onun üzərinə toxunursuz, kanala abunə olursuz ki, izahlar hissə bildiri şəklində gəlsin. Həmçindən nəzərinizə çatdırım ki, hal-hazırda sıfırdan yeni açılan qruplarımıza qeydiyyat davam edir. Aşağı hissədə nömrəmizi qeyd etmişəm. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. İndi isə keçilərək suallarımızın izahına. Posta ilk sualımızdan Deməli, sualımızda deyir ki, 60-cı və 56 sözlərini Euler Venn diaqramına əsasən müəyyən edib doğru fikri seçin. Gəlin baxaq. 1-ci sözümüz 60-cı sözdür. Digər sözümüz 56. Fikirlərin 60-cının altında 12 yazıb, 56-nın altında da 56 yazıb. Orta hissədə isə, yəni hər ikisinə aid olanlar hissəsində isə 34 yazıb. İndi gəlin görək hansı uyğundur. Birdə deyir ki, mürəkkəb sayın tərkib hissəsi ola bilər. Bəli, məsələn, 60-ın əvvəlini artıra bilərik ki, 160-ıncı. Görürsüz, mürəkkəb sayın tərkib hissəsi ola bilər. Bir doğrudur. Yəni bir burada yazılmalı idi, doğrudur. Çünki 5 6 mürəkkəb sayın tərkib hissəsi olmaz axı. Ona görə 1 götürürük. Deməli, 1i götürdük. Sonra keçək ikinciyə oxuyaq. Aid olduğu məna növünü quruluşca mürəkkəb olur. Baxın, aid olduğu məna növü və quruluşca deyir mürəkkəb olur. Ümumiyyətcə 60-ıncı sıra sayıdır sıra sayılar ya düzəltmə olur ya da mürəkkəb olur. Həmçinin də qeyrməyə miqdar sayı adı 5-6. Yəni qeyrməyə miqdar saylarının qoludu təqribi sayı salır. Qeyrməyə miqdar saylarda bir növ belə deyərdim sadə olur, düzəltmə olur, bir də mürəkkəb olur. Yəni bu ortada yazılmalı idi. Bu ikini gətirib burada yazıb olmaz. Bax bunu silirik. Çünki hər ikisinə aidd də axı. Bax bu ortada yazılmalı idi. Amma gətirib təkcə 60-ın altında yazıb. Razıyam, düzdür mürəccəb olur amma bu ortada yazılmalı da axı 5 6 da ə, yəni qeyləməyə miqdar sayıdır qeyləməyə miqdar sayıdır təbii ki mürəccəb olur yəni mürəccəb ola bilər ona görə ortada olmalı idi səfird bunu sildik ki təkcə 2-ci ayə 60-cıyə aid deyil sonra keçək ə, oxuyaq üçüncüünü deyir əşyaya aid olub sintaktik baxımdan təyin edilir bəli hər iki sayda əşyaya aid olur və onun təyinidir deməli üç doğrudur ortada olmalı idi üçü götürdük Sonra 4-ü oxuyaq. Deyir, numarativ sözlə işlənə bilməsə də, numarativ sözlər işlənmiş cümlədə işlənə bilər. Baxın, 60-cı sözü numarativ sözlə işlənə bilmir. Amma 5-6 sözü numarativ sözlə işlənə bilər axı. Məsələn, 5-6 nəfər adam. Ona görə bunu çıxırsan, 4-ü gətirib ortada yazıb olmaz, ikisinə də aid deyil. Sonrakıça 5-i oxuyaq. Deyir, cüt maşın gedirək kimi numarativ sözlərlə işləndikdə kəmiyyət fərqəmələ gətirir. Bəli, nominalativ sözləm bayaq qeyd etdim, 5-6 sözü işlənir. Ona görə doğrudur. E, amma e, burada fikir verin, bizə deyir ki, işləndikdə kəmiyyət fərqi əmələ gətirir. Doğrudur, işlənir, amma kəmiyyət fərqi əmələ gətirmir axı. Bizə deyir kəmiyyət fərqi əmələ gətirsin. Məsələn, e, 5 5 maşın, vedrə. Bu sözlərlə işlənəndə kəmiyyət fərqi əmələ gətirmir. Məsələn, 5-6 tutaq ki, nəfər adam. E, bu bunlarla işləndikdə kəmiyyət fərqi əmələ gətirmir. Ona görə bu beşincini də biz çıxırıq. Altını oxuyaq. Aid olduğu məna növü quruluşca məna növü quruluşca sadə ola bilər. Bəli, aid olduğu məna növü quruluşca sadə ola bilər. Yəni biz dedik axı qeyrməyə miqdar sayıları sadə ola bilər. Ona görə 6 altı doğrudur. 6-nı götürürük. 1 3 6 doğru cavabımız A variantı oldu. Mhm, doğru cavabımız A variantı. Keçən növbəti suala. E, bir də qeyd etdim ki, bu sualın axırında yazmısınız ki, əmələ gətirmir. Axı biz dedik, gətirir. Ona görə bunu götürmədim ya. Birdən deyirsiniz ki, müəllim, bəs deyiz gətirir, niyə götürmədin? Axı bunun sonunda gətirmir yazılıb. Ona görə götürmədim. Mən qeyd etdim ki, kəmiyyət fərqi əmələ gətirir. E, çünki toxluq bildirir də. Yəni məsələn, 5-6 cüt, tutaq ki, ə, ayaqqabı və yaxud 5-6 maşın, tutaq ki, meyvə. <laughs> yəni burada görürsüz, kəmiyyət fərqi toxluq var. Am buraya yazıp ki, əmələ hə, gətirmir axı. Buna hə, görə mən onu çıxdım. Birdən deyəsiz ki, müəllim dediniz, bəs gətirir, niyə götürmədiniz? Hə, mən gətirir dedim, bəli, amma bunun sonunda gətirmir yaz. Buna görə bunu çıxdıq. Doğru cavabımız 1 3 6. Yəni A variantı. Fikir verin, Euler Venn diaqramını burada boş-boşuna biz verməmişik. Euler Venn diaqramı da həmçinin sizin fəal təlimdə imtahanında qarşınıza çıxa biləcək tip sual tiplərindəndir. Çünki ortada hər ikisinə aid olanları istəyir, qıraqlarda isə ayrı-ayrıdır ən yəni, hər birinin təklifdə ayrı olan aid olan daha doğrusu. Gecə növbəti sualımızəm. Aha, növbəti sualımızda deyir ki, onun əglabatan danışıqları söz birləşməsinin təhrinə aid olmayan fikri seçin. Baxın, onun əglabatan danışıqları. Hə, burada deyir ki, bizə aid olmayanı və aid olmayan fikri seçməliyik. Baxaq. A variantda deyir ki, nümunədə təsəvvürlənməyən fel işlənməyib. Bəli, işlənməyib təsəvvürlənməyən fel. Əglabatan e, sözü mürəkkəb sifətdir. İsim və sifətin birləşmə, felisifətin üzərindən birləşməsindən yaranan ıı, bir sifətdir. Mürəccəb sifətdir. Ona görə bu doğrudur. Bunu çıxıram. Bizə səf lazımdır. Keçək B-yə. Deyir, felisifət qurulmuşdur, mürəccəbdir. Ağı burada felisifət yoxdur. Görürsüz elə doğru olan budur. Yəni bizim mətnimiz üçün, bizim sualımız üçün yanlış olan. Doğru cavabımız oldu B. C variantda deyir ki, nümunədə əvəzlik isim sifət işlənib. Bəli, onun əvəzlik, ağla vatan sifət, danışıqları isə ə gördüyünüz kimi e, demə ağla batan e, danışıqları e, isim. Yəni onun daşıqlarda özdə cəm şəkilçisi qəbul edib, bir də mənsubiyyət şək şəkilçisi qəbul edib. Deməli bu da doğrudur. Bunu çıxıram. Mənə səhflər lazımdı. Də də deyir ki, sözlərdən biri danışılmış sözü ilə eyni köklüdür. Bəli, danışıqları sözü danışılmış sözünə eyni köküdür. Sözün kökü danış, danışdan danışıq. Burada da sözün kökü danış, danışdan danışıl. Hə, yəni ona görə eyni köklüdür. Mə sonra E-də deyir ki, fərqləndirilən sözdə omonim şəkilçi işlənib. Bəli, fərqləndirilən sözümüz ağla-batan sözüdür, əyə daha doğrusu danışıqları sözüdür. Burada da bəli, omonim şəkilçimiz işlənib. Yəni doğru cavabımız 1 dənə qaldı E. Daha doğrusu səhv cavabımız test üçün. Keçə növbətçi testimizə. <laughs> növbətçi testimizdə deyir ki, bizə yamanlığın nəticəsi birləşməsinə təhiliyyə aid olan fikri hansıdır? Aha, yamanlığın nəticəsi birləşməsinin təhlilinə aid olan fikri istəyir bizdən. Gəlin baxaq. A-da deyir ki, tərəfləri omonimdir, hər iki tərəfin qrammatik şəkilçisi işlənib. Gəlin baxaq. Tərəfləri omonimdir. Yaman sözü bizə nəyə istir aid olanı. Yaman sözü, bəli, omonimdir. Deyir hər iki tərəfdə qrammatik şəkilçi istifadə olunub. Bəli, burada da qrammatik var, burada da qrammatik var. Amma nəticə sözü axı omonim şəçitdir məcəllə onun düşünə. Omonim e, sözdüm üzr istəyirəm. Ona görə bunu çıxırıq. Bizə aid olan fikir lazımdı. A variantı aid deyil. Keçək ikinciyə, B-yə. Deyir ikinci tərəfdə mənsubiyyət şəkilçisi işlənməsə Birinci tərəfdə təyinin ifadə vasitəsi olacaq. E, burada e, xeyr. Bizə deyir ki, ikinci tərəfdə. Bakının sərhədi nədir? Nəticə sözündə. Mənsubiyyət şəkilçisi işlənmsə deyir, birinci tərəf cümlənin e, təyinin ifadə vasitəsi olacaq. Xeyr. Burada mənsubiyyət şəkilçisi işlənmsə yamanlığın nəticə axı olmur? Oncaq bunu da çıxırıq. Sonra keçək C-yə. Deyir, birinci tərəfin kökü e, tərəfləri müxtəlif quruluşda olan omonim söz kimi işlənə bilər. Bəli. Bu sözün kökü nədir? Yaman Yaman sözü bir va sifət kimi işlənir. Hə bir də var bunu yamamaq feili kimi istifadə eləyə bilərik. Yamamaq. Nə etmək? Yamamaq. Yə bizə deyək ki, tərəfləri müxtəlif quruluşda olan omonim kimi işlənə bilər. Bəli, doğru cavabımız elə bu olacaq, D variantı. Gəldik növbəti testimizə. Aha, növbəti testimizdə deyək ki, uyğunluğunu müəyyən edin. Uyğunluğunu müəyyən edin. İstəyir bizdən baxaq Ə yəni, bir də deyir ki, fikir verin, bunlara aid olanları bir-bir seçəcəyik. Biraz qarışıq testdir, diqqətli olun, mən seçəcəm, siz görəcəksiniz. Ə e, Ata deyir ki, "Dostlar həmin filmi izləyəndən sonra mənə danışdı." İndi deyir, əvəzlilik təyin kimişlər. Gəlin baxaq görə əvəzi harda təyin kimişlənib. E, elə baxın, elə birinci cümlədə "Dostlar həmin fi filmi izləyəndən sonra mənlə danışdı." Gəlin cümləmizi təhlil eləyək bircə dəqiqə hə, mən siz üçün düyməni təhlil edəcəm. Qələmimizi götürək. Aha. E, Deməli, bir dəqiqə qələmimizi götürək, başlayaq təhlimimizi etməyə. E, Deməli, deyir dostlar həmin gün filmi izləyəndən sonra mənə danışdı. Baxın, burada həmin sözünü bəzən elə bilirlər ki, əvəzlik təyin vəzifəsində işləb. Hansı gün, həmən gün. Xeyr, burada ə, həmin filmi izləyəndən sonra bu birlikdə tərkibdir. Tərkibdir. Mən onu götürə bilmərəm. Ona görə A-nı çıxırsan, heç A-ya aid olan, heç birinə aid olan A da yoxdur. Çünki həmin sözü burada tərkib yaradıb. Tərkibin tərkib hissəsidir. Hə ona görə əvəzlik təyin kimi işlənib deyir bizdə. Xeyr, burada əvəzlik o cümlədə tərkib yaradıb. Yəni tərkibin daha doğrusu tərkibində istifadə olunub, belə deyərdim. Aha. E, sonra baxaq. Bunu da biləsənmi, sabah e, hansı bura gəlməlidir? Hə, baxın burada. Burada deməli hansı sözü? Hansı sözü e, bizim e, bilavasitə deyir nə etməli, gəlməlidir kiyim hansı? Burda mübtədaanın ifadə vasitəsidir hansı sözü. Deyicis ay müəllim. Bəs e, burda e, fikir verin yer zərfi var. Hara bura zərfli formasında işlənib də. Yəni ona görə burda hansı sözü mübtəda kimi işlənib? Deməli e, biz yazacağıq 3-ə B qoy беlə yazaq ki, qarışmasın. Çünki hansı sözü mübtəda kimi işlənib. Hə 3-də soruşurdu ki, mübtəda kimişlən? Bəli. E, hansı sözü mübtəda kimi işlənib? 3-ə bəyni yazdıq. Ə, sonra keçək, deyir ə, bu da yox, təzən beynə oxuyacaqdım. Biz xallıq izah etdik ki, hər günün fərqli mənası var. Hə burda baxın, psixoloq izah etdi ki, hər gün. Burada artıq nəyin ə, günün, hansı günün, hər günün. Burada artıq hər, bəli, təyin ifadə vasitəsi. Bura yazıram D. Hər günün, hansı günün? Baxın, hansı günün hər. Ə, deməli hər təyin ifadə vasitəsidir. Birə D. 3a b indi gəlin görək ikimizə nə aid olacaq? Zərflik kimi işlənib deyir bizə. Mövzuları oxuyanlar ə, sualı necə cavablayacaq? Baxın necə. Yəni necə sözü sual əvəzliyi idi. Sual əvəzliyi cavablayacaq felinə bir növ bilavasitə əlaqə aldı. Nəyə deyək? Cavablayacaq. E, necə? Ona görə burda da zərfliyin ifadə vasitəsidir. Bura da yazırıq D. 1-ə C, 2-yə D, 3-ə B. Olacaq C variantımız. Doğru cavabımız C. Keçə növbət sualımızam. Aha, təmən e, döşəyidir e, sevdalı yarın. Ona nəğmə oxuyur səhər küləyi. Baxın, təmən döşəyidir sevdalı yarın. Deyir ona nəğmə oxuyur səhər küləyi. Deyin nümunə ilə bağlı verilmiş fikirlərə uyğun olanı müəyyən edin. E, burada fikir verən doğru fikirlər yazmışıq, burada da yanlış. İndi birbaşa doğru götürəcəyik, yanlışdan yanlışa. Ümumiyyətlə bu cümlədə inversiya var. Cümlə belə olmalı idi: Çəmən sevdalı yarın döşəyidir. Yəni döşəyidir sözü burada olmalı idi. Ona görə çəmən sözü adlı adlıq haldadır. Adlıq. Yaddınızda saxlayın. Burada düşünmürsünüz ki, çəmənin döşəyidir. Xeyr. Çünki burada inversiya var. Gördünüz? Xəbər gəlib cümlənin əvvəlinə. Ona görə burada çəmən sözü adlıq haldadır, yiyəlik halda deyil. Bəzən çaşırlar, yiyəlik hal gətirirlər, elə ən böyük səhfi də burada edirik. Deməli adlıq haldadır. Baxaq indi. Ə e, bir də deyir ki, birinci misadakı isimlərdən ikisi yiyəlik haldadır, sifət isə isimdən düzəlir. Baxaq görək iki dənə yiyəlik hal varmı? Çəmən sözü adlıq hal, döşəy sözü adlıq hal. E, yarın sözü e, sevdalı yarın. Bir çəmən sevdalı yarın döşəyidir. Yarın sözü bəli yiyəlik hal. Axı bir dənə yiyəlik hal var. Deməli bu səhvdir, çıxdıq. Amma başında yazıb doğru. Biri götürmədi. Keçək 2-yə. Zərf ismi birləşmənin aslı tərəfində işlənib qeyrməyə yiyəlik haldır. Baxın, qeyrməyə yiyəlik haldır zərf deyilir. Aha, baxaq. O nəğmə, o nəğmə oxuyur səhər küləyi. Bax, səhər küləyi ona nəğmə ona nəğmə oxuyur. Səhər küləyi. Bax belədir, düzdür? Amma indi gəlin bunu cümlələri düzəldək biz. Səhər küləyi ona nəğmə oxuyur. Yəni cümlənin düz versiyası, inversiyasız versiyası belə də düzdür. Hə burda deyir zərf ismi birləşmənin əsas tərəfi işlənir və qeyri-müəyyən yəli haldadır. Axı qeyri-müəyyən yəli haldadır zərf. Ancaq bunu çıxırıq. İki də səhvdim. Gecə e, 3-ə. E, fərqləndirilən sözlər adlıq haldadır. Əlaqələndiyi sözlər müəyyən yiyəlik halda deyil. Baxın, fərqləndirilən sözlər deyir adlıq haldadır. Aha çəmən sözü dedik adlıqdır, döşəyi sözü dedik adlıqdır, yarın sözü dedik yiyəlik haldır. Yə e, bu hissə düzdür, fərqləndirilən sözdə adlıq haldır. Buna razıyəm. Amma ikinci hissəyə baxın. Deyir əlaqələndirilən sözlər müəyyən yiyəlik haldadır. Xeyr, e, məsələn səhər küləyi. Qeyməyə yiyəlik halı, müəyyən deyil axı. Səhərin küləyi özün bərpa edirsən. Özün bərpa etsən də qeyrməyəndir. Deməli, elə səf olan üçü idi. Üçü götürəcəyi, gəlin 4-ə oxuyaq. Dir adlı halda olan bil, e, olan isimlərdən birinin mənsubiyyət şəkilçisi işlənməyib. Gəlin baxaq. E, i̇simlərdən birində mənsubiyyət şəkilçisi işlənməyib, görək birindəmi işlənməyib, yoxsa toxundamı işlənməyib? kəmən döşəyidir. Kəmən adlıq hal döşəyidir. E, deməli, adlıq hal e, yarın yiyəlik hal. İndi e, burada həm yiyəlik halda, həm də adlıq halda mənsubiyyət şəkilçisi işlənməyib. Sonra bu biri tərəfdə səhər küləyi, səhərin küləyi. Burada da görürsüz onun küləyi, səhərin sözü yiyəlik haldadır. Nəğmə sözü də adlıq haldadır adlıq haldadır. Burada amma bizə deyir ki, adlıq halda olan isimlərin birində mənsubiyyət şəkilçisi işlənməyib. Mənsubiyyət şəkilçisi işlənməyib. Bu nədir? Bu doğru fikirdir. Bəli, mənsubiyyət şəkilçisi işlənməyib. Amma bunun başında elədirsə, bu, yanlış. Yanlış olsaydı mən götürərdim. Ha bu doğrudur. Fikir verisiz müşahidə elədik. Nə qədər axtardıq ki, bəşə səf olar, səf çıxmadı. Mən yəni, doğrudur. İndi bizə bir dənə yəni, doğru cavabımız 3 qaldı. Fərqləndirmiş sözlər adlıq haldadır. Bəli. Yalnız 3 A variantı. Keçə növbəti testimizə görəsüs müəllimlər sualların çətinlik dərəcəsi elə də asan deyil. Düşünmürəm ki, siz imtahanda hamsa asan düşəcək yaxud hamsa çətin düşəcək. Çalışan insanın asan, çətin anlayışı yoxdur. İndi baxaq 6-cı sualımıza. Başlanğıc forması digərləri ilə müqayisədə daha çox dəyişkənliyə uğramışdır. Aha, baxaq. Sözümün kökü qala. E, qaladan e, demə, yox, daha doğrusu sözümün qala yallatdırmışdır da üzüsün, mən qala dedim. Sözümün kökü qalaydır. Qalaydan qalayla, qalayladan qalaylat, qalaylatdan qalaylatdır. 3 dənə leksik, mışdır da qrammatik, o heç. E, qorxutmuşdur sözündə sözün kökü e, qorx. Qorxdan qorxut, qorxut, qorxutdan qorxutul, mışdır. 2 leksik, 2 e, qrammatik. Yerləşdirmə, yerləşdirilmə, yerləşdirilmədi, yerləşdirilmədi daha doğrusu. Sözümün kökü yer. Yerdən yerləş, yerləşdən yerləşdir, yerləşdirdən yerləşdiril, məd. Burada da oldu 3 dənə leksik. Fikir verin, 3 dənə leksik. 1-də 3də hələ ki 3 dənə leksik şəkilçi var. 2-ci fərqli oldu baba, 2-də 2 dənədir leksik. Deməli fərqli olan biri 2-dir. 2-ni götürdük. Bizə deyir ki, digərləri ilə müqayisədə daha çox dəyişiklik uğrayır. Hə, bizə yox 2 lazım deyil. Daha çox dəyişikliyə uğrayan lazımdır əksinə. 2-də 2 dənə dəyişiklik var. Ona görə 2-ni çıxırıq. Bizə çoxlu şəkil çağırdırılmalıdır lazımdır o dildə desək. Biri gətirdi, iti gətir deyələm. Keçək 4-ə. Zərərsizləş, zərərsizləşməyib sözünü indi gəlin təhlil edək. Sözün kökü zərər. Zərərdən zərərsiz, zərsizdən zərərləş, məyib. Bunda da 2 dənə oldu. Bunu da çıxırıq. Yaralan, yaralanıbdır sözündə. Sözün kökü yar. Yardan yara, yaradan yarala, yaraladan yaralan. Baxın 3 dənə leksik Deməli bunu da götürdük. 1 3 5. Bizə deyir ki, başlanğın sorması digərlərlə müqayisədə daha çox dəyişikliyə uğrayıb. Biz də gördük ki, burada bunların biri də, 3-də, 5-də 3 dənə leksik şəkilçi var. Daha çox dəyişikliyə uğrayan 1 3 5. Yəni hansı variant eləyir? Gəlin baxaq, B variantı. Doğru cavabımız B. Keç səhv növbəti sualımızın. Hə, növbəti sualımızda bizə deyir ki, hansı cümlədə şəxs əvəzliyindən sonra vergül qoyula da bilər, qoyulmaya da bilər? Baxaq. Bu kitabı alanda məni görmədi. Bu kitabı alanda məni görmədi. Burada bu kitabı, hansı kitabı? Burada verici qoyulacaq. Deyir o artıq işləri e, özü görmürdü. Bax deyirəm ki, o məsələn falan kəs artıq işləri görmürdü. Bir bu məna da işlədə bilərəm. Bir də deyim ki, o artıq işləri, yəni necə işlər? Sifət kimi. Biri var deyirəm ki, o məsələn ta ki Səbinə Artıq işləri görmürdü. Yəni evdə iş görmürdü o mənada. Burda nə olacaq? Burda vergül olmayacaq. E, daha doğrusu vergül olacaq istəyirəm. E, biz də var deyim ki, artıq o artıq işləri görmürdü. Necə işləri? Artıq işləri. E, yəni burda isə vergül e, bir də üzr istəyirəm, qarışdırdıq. Bir də başdan deyim. O artıq işləri görmürdü deyəndə, necə işləri? Artıq işləri. Burada vergül olacaq. Yəni sifət kimi işlənsə bu söz, bax bu artıq sözü. Yəni artıq işlər, tutaq ki, nəsə hansısa lazımsız işlər mənasında da. Hə, onda vergül olacaq. Deyirəm Səbinə ə, artıq işləri görmürdü. Yəni lazımsız işləri görmürdü. Hə, bunda vergül olacaq. Bir də var deyirəm ki, o, yəni yenə də Səbinə artıq işləri görmür. Ədət kimi. Hə, ona görə burada da vergül olmayacaq. Ah, Köməcinin nitəsi gəlir. Bizə deyir ki, qoyula da bilər, qoyulmaya da bilər. B variantında. Sifət kimi işlənəndə vergül olacaq, ədəd kimi işlənəndə vergül olmayacaq. B variantı. Keç salaq növbə sualımıza. Deyir hansı nümunələrdəki dırnaq işarəsində olan sözlərin sualı eyni olsa da ümumi qrammatik mənaları eyni deyil. Baxın, sualları deyir eyni olsun, amma ümumi qrammatik mənaları eyni olmasın. Fikir verin. Sualları eyni olsun, amma ümumi qrammatik mənaları eyni olmasın. Gəlin baxaq. Ə, yaxşı, ə, yaxşı. Onlar da yaxşı fikirlər desin, ə, bağışlayaq. Burada yaxşı sözü çıxıram ki, məhsulun iksəsidir, ümumiyyətlə suala cavab vermir. Biri çıxdıq. Yəni birdə sual görmədik çünki. 2-yə baxaq. Ə, cəsarətli insanlar cəsarətlə davranar. Bax, cəsarətli insan necə insan? Cəsarətlə davranar, necə davranır? Biri zərfdir, biri sifətdir. Bunu götürdüm. Bax, eyni suala cavab verdi, amma fərqli-fərqli iksələri -fərqli oldu və eyni suala cavab verdi. İkisi də necə və yaxud hansı sualın cavabıdır? Amma biri ism, biri sifət oldu, biri zərf. Hə, ikini götürdüm. Sonrakısa 3-ə. Küsəyən uşaqlar, ordakı kiriyən uşaqları tanımır. Küsəyən uşaqlar. E, küsəyən uşaqlar, yəni necə uşaqlar? Küsəyən uşaqlar. E, kiriyən e, uşaqları, necə uşaqlar? Fikirləyin, yəni eyni nitq səsi oldu. Biri feli, sifət oldu. Biri isə sifət oldu. Hə, ona görə 3-ü də götürdüm ə, çünki fərqi fərqlənin itkisəsidir, amma eyni suala cavab verdi. Ələ doğru cavabımız 2 3, C variantı. Keçək daha növbəti sualımıza. Növbəti sualımızda deyir ki, "İstəyirəm ki onu anam üçün aparım." nümunəsində leksik mənası olan incə saitli sözün təhlilinə aid fikr məni edin. Baxın, iki başlı bir sualdır. Birinci tapmağa sanki leksik mənası olan incə saitli söz hansıdır? Bak, incə saitli olsun. Ki leksik mənası yoxdur, bunu çıxırsan. Onun sözü incə saitlidir, çıxırsan. Anam sözü incə saitlidir, çıxırsan. Üçün sözünün leksik mənası yoxdur, çıxırsan. Aparım sözü incə saitlidir, çıxırsan. Bak, gördüz qaldı bir dənə bu istəyirəm sözü. Fikirlərsən, səhildə necə xırda məqam gizlənib. Ha, hə, istəyirəm sözünün necə tələffüz olunur? İstəyirəm olur da, istəyirəm tıdıya keçir. Və ə, qoy burda yazım lap bunu məhz siz üçün tələffüzünü. Hə. Deməli is deyirəm. Baxın bunun tələffüsü belədir. İstəyirəm. Bu şəkildə tələffüz olunur. İndi gəlin baxaq. Ver yazısı deyilişi fərqli məqam yoxdur. Səhvdir. Niyə yoxdur? Var. Çıxdıq. Saitlərin e, ikisi açıq, ikisi qapalıdır. Xeyr. Burada e, deməli istiyi burada idi. İstəyirəm. Bütün qapalıdır, biri açıqdır. Ona görə bunu da çıxıram. Bir samitlərdə tələffüz zamanı dəyişmə olsa da sözdə kəmiyyət fərqi yoxdur. Bəli, dəyişmə var. Kəmiyyət fərqi yoxdur, keyfiyyət var. Yəni bax t d-yə keçib, məsəl üçün, e, keyfiyyət fərqində səs dəyişib. Amma e, kəmiyyət fərqi yoxdur. Yəni azalma, çoxalma, hansısa bir e, səs artırılmayıb və yaxud hansısa bir səs azalılmayıb. Yəni bəli, doğru olan budur. Kəmiyyət fərqi yoxdur. Bəli, yoxdur. Keyfiyyət fərqi var. Kəmiyyət yoxdur əcəb fərq var ki, məsələn, samitlər dəyişib də. Amma azalma, çoxalma, kəmiyyət fərqi o. demək, ki, ya səs artsın, ya səs azalsın. Onda bu D variantı. Keçid qəlav 10-cu sualımız. Bu cədvəllərəsə səs uyğunluğunu müəyyən edin. Baxaq. Bir nitq səsi kimi düşünülür. Bir nitq səsi kimi düşünülür, daha doğrusu. Deyir, bax bu aşağıda tələffüz formasında verilən sözlər bir nitq səsi kimi düşünülür. Bizə deyir ki, ikincidə iki nitq səsi kimi hesab olunur. İndi gəlin baxaq görə bir nitiklisiz kimi e, hesab olunur, bir də iki nitiklisiz kimi hesab olunur. E, Birdə deyir axmaq sözü. Fikir verin, axmaq sözü e, bir nitiklisiz kimi hesab olunmur, iki nitiklisiz kimi hesab olunur. olunur. Yazılışı necədir? Axmaq. Biri var deyirəm, axmaq insan, deyirəm yaman axmaq insandır. Necə insan? Axmaq. Bir də var deyirəm ki, suyun axmağı, axmaq da iki nitiklisiz kimi düşünülür. Da ona görə bunu çıxıram. Niyə? Burada deyir bir nitiklisiz kimi düşünülür. Ona görə biri çıxdıq. Qəcaq 2-yə Əkide deyir yazarlar. Yazarlar sözü 1x səsi kimi hesab olunur. Bəli, bunu götürürəm. Deyəcəksən, müəllim, niyə yazarlar kimi yazılır da bunu yazırsan? Düzdür? Yazarlar kimi yazılır. Amma yazarrar kimi olsa, bax rar kimi variantını versə, isimdir. Və amma yazallar kimi versəydi, yazallar. Bu variantı versə, feldir. Ə ona görə də fərqli hesab bizdə tələffüsü deyirdə tələffüsə baxırıq axı. Bizə deyir ki, bir nitq səsi kimi düşünülür. Həmən də görürəm ki, yazarlar sözünün yazılışı iki nitq səsi kimi düşünülə bilər. Tələffüsü yox. Tələffüsündə axı r kimi olsa isim olar, yazarlar. Yazarlar. Məsələn deyim yazarlar belə-belə iş gördü. Mən deyim hə yazarlar taxta filan məqalələri çap etdilər, yazarlar. Hə, bir də var deyim ki, hə yazarlarda bu fel kimi nə edərlər? Fel kimi Hə, deməli, ru ilə yazıldığı üçün bir nitksəz kimi düşünülür. Bəli, isim kimi. 2-ni götürdük. Sonra keçək 3-ə. E, xalıya sözü. Xalıya sözü deyir bir nitksəz kimi hesab olunur. Bəli, xalıya sözü. E, yaz, bunun yazılışı, e, məsələn, xalaya kimi yazılıbsa, məsəl xalaya baxıram. Xalaya kimə? Xalaya, xalıya. İsimdir. Bir də var xalı, o xal çapalaz mənasında. Yenə də isimdir, hər ki versiyada. Ona görə içə də götürürəm. Deyir 2 nitksizki hesab oluna bilər. Gəlin görək indiki nitksiz kimi nə hesab olunur. Bir də çaparaq sözü 2 nitksizki hesab olunur. Niyə? Biri var: "Atı çaparaq gəldi". Burada feili bağlama olur. Vurğu 2-yə düşür. Bir də var deyirəm "çaparaq" cəld mənasında. Deyirəm çaparaq. Burada cəld mənasında. Biri var feili bağlama mənasında. Onda vurğu 2-yə düşür. Bir də var, zərf mənasında. Onda isə vurğu axıra düşür. Yəni 2 nitki səskis kimi düşününlər budur. E, bu olur 5. E, deməli bizə də de, 2 nitki səskis kimi tapdıq ki, 2 3 5, yəni E variantı. Doğru cavabımız E da bizim testlərimizin izahı. Ümid edirəm ki, nələri öyrənə bilisiniz izahımla. Çalışın maksimum dərəcədə aktiv olun. İzahları paylaşın. Paylaşın ki, sizlərin tələbatını görüb kanalımda tez-tez bu izahları təşkil edim, sizlər də nə isə öyrənə biləsiniz. İnşallah izahlarımın xeyrini görərsiniz. E, maksimum dərəcədə aktiv olun. Əgər bəyəndisə də öz dəyərli şərhlərinizi mənimlə bölüşün ki, izahlarımın sizə stimul olduğunu düşünüb bu TV izahları bol-bol yerləşdirim. Əlaqə nömrəmiz isə bu hissədədir. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti zənglərdə görüşmək ümidilə.